بسم الله الرحمن الرحيم، الحمد لله رب العالمين، والصلاة والسلام على أشرف الأنبياء والمرسلين نبينا محمد وعلى آله وأصحابه أجمعين. رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقهوا قولي. وبعد، محترم مسمى النار شيخ سليم رحمه الله، أهل السنة والجماعة أقدس كتابنا شرحنا دوام يدريك، والشيخ رحمه الله إيمانın 6. مرتبesi olan kadere iman فسرini zikredir. Şeyh Rahimullah diyor ki وَنُؤْمِنُوا بِالْقَدَرِ خَيْرِهِ وَشَرِّهِ. Biz kaderin hayrına ve şerrine iman getiririk. وَهُوَ تَقْدِيرُ اللّٰهِ تَعَالَى لِلْكَائِنَاتِ حَسْبَ مَا سَبَقَ بِهِ عِلْمُهُ وَاخْتَضَتْهُ حِكْمَتُهُ. Bu da Allah Azze ve Celle'nin yarattıklarını takdir etmesidir. Necə ki onun ilminin elminde bu seçip ve hikmetinin talep edildiği bir şekilde. Ve Şeyh Rahimullah burada diyor ki yani kader ve hayrın kadere iman getirende kadere ve hayrına ve şerrine iman getiririk. Çünkü Allah Azze ve Celle hayrı da ve şerri de takdir eden Allah Azze ve Celle'dir. İster mesela belalar olsun insana, fakirlik veyahut insana xəstəlik və s. bunların hamısını deyir Allah Azze ve Celle'nin təqdiri ilə olur. Amma burada bir məsələ olur, məsələ çıxır ki, şeyx məsələ kitabın şərhində zikr edilir, deyir ki, necə olur ki, şər Allahdan şər olur? Buna cavab olur ki, bəli, Allah Azze ve Celle'dən olur, amma şər ona nisbət olunmur. Necə ki, Peyğəmbər sallallahu aleyhi ve sellem duasında deyir ki, وَالشَّرُّ لَيْسَ إِلَيْكَ شَرْ سَنَا ait değil. Yani bunlar arasında fark var. Xeyir ve şerrin Allah'tan olması ayrı şeydi. Ama şerrin Allah'a nisbet olunması başka bir şeydi. Çünkü şeyh diyor ki eşşer min Allah demek. Yani şer Allah'tan demek. Yani bu şerler hansı ki Allah Azze ve Celle Allah Teala'nın yarattığı. Yani bir şey yoktu ki Allah Teala'nın yarattığından kenarda olsun. Bizim her bir şey ister yani yaxşı şeyler ister bir şey, her bir şey Allah Azze ve Celle'nin yarattığından da Allah Teala buyuruyor ki Allah Teala her şeyin yaratıcısıdır. Ama şer Allah Teala'ya nisbet olunmur ne demekti? Yani şer hası ki mahlukta olan o şer ki var, aslında o Allah'ın feiline nisbette şer değil. Çünkü Allah Teala bir şeyi təqdir edilirse onu yalnız hikmetiyle təqdir edilir. Deyir ki eğer Allah Teala bir hikmetiyle təqdir edilirse o da yalnız sonluğu güzel olan xeyri təqdir edir. Məsələn, insan ola bilsin bir xəstəliyə düçar olsun. Və bu Allah Azze ve Celle'nin təqdiri ilədir. Normalde bu qul üçün şərdir. Və xeyir və şər də Allahdan deyəndə, yəni bu misalla bu aydın olacaq. Deyir ki, məsələn, insanın başına bir xəstəlik gəlir. İnsan xəstələnir. Və bu xeyir və şər Allahdandır. Deməli, buna xəstəyə nisbətdə, insana nisbətdə bu şər Allah Azze ve Celle'nindir. Ama bu Allah'ın feillerinde şer yoktur diyerek neye başa çürük? Bu hastalığın özü. Ola bilsin ki onun haqqa gelmesine, mesela onun hastalığı sebebinden sağlamlıq neymetinin qadrini bilir. Ola bilsin indiye kadar günahlarda asil idi. Bu hastalık onun tövbe etmesine sebep olabilir. Ve ola bilsin sağlamlıq neymetinin qadrini daha da değerlendirir. Xəstələrə qarşı şəfqəti artır. Nə qədər bilmədiyimiz nemətlər ortaya çıxa bilir. Və buna görə də şeyx deyir ki, şərlər hansı ki Allah Azze ve Celle məfullarındadır, yəni yaratdıqlarındadır, xalq amma Allahın feilində şər yoxdur. Çünki Allahın bütün feillərinin hamısı xeyirdir. Və şər yalnız məxluqdadır, məfuldadır, yəni yaradılmışdadır. Ama Allah'ın feilində isə şər yoxdur. Bunlar da bu dəqiq fərqdir. Çox adamlar bunu fərqləndirə bilmədiyi üçün bu qədər məsələsində özlərini problemə salırlar. Ona görə də biz Peyğəmbər sallallahu aleyhi ve sellemin hədisində də gəlir ki, bir qədərin xeyrinə və şərinə iman gətirirsən. Demək, yəni təqdir olunanın, sənə təqdir olunanın xeyrinə və şərinə iman gətirirsən. Amma Allah'ın feili olan təqdirdə isə onun hamısı xeyirdən ibarətdir. Burada bir sual, məsələn, insanların daima soruşduğu suallardan ola bilər, bəzilərinin qədər məsələsində başına ağlına gələn bir sual ola bilər və yaxud ateistlərin atdığı şübhə kimi ola bilər ki, o zaman
Şeytanın yaradılması da xeyirdir mi? Buna cevap olarak şeyh deyir ki, bəli deyir. Əgər şeytan olmasaydı biz itaətin qədrini bilməzdik. Çünki bizi itaətə qarşı qarşımıza almaq istəyən şeytandır. Biz onunla bizə vəsvəsə verən, günahlarla vəsvəsə verən nədir? Şeytandır. Və eyni zamanda nemətin qədrini də bilməzdik. Şeytan olmasaydı bu ortada müsəlman kafir olmazdı. Hər kəs mömin olardı. Və cihad kimi əzəmətli ibadət həyata keçməzdi. Əmr bil məruf, yaxşılığı əmr edib pislikdən çəkindirmək kimi İslamın dayaqları ortada olmazdı. Və digər bilmədiyimiz və nə qədər hikmətlər var. Yəni, və şeyx deyir ki, müxtəsər olaraq, bilək ki, göylərdə və yerdə nə baş verirsə, hamısı Allah Azəvə Cəllənin təqdiri ilədir. Və bu qədər məsələsində ümumiyyətlə insanlar, yəni özünü İslam'a nisbət edən firqələr üç yerə bölünürlər. Birincisi qədərilərdir. Qədərlərə əsas mütəzilənlər daxildir. Və qədərlərin etiqadı odur ki, Allah Azəvə Cəllənin təqdir etməsini inkar edirlər. Allah Azəvə Cəllənin bir şeyi istəməsini və bir şeyi yaratmasını inkar edirlər. Deyirlər ki, belə bir şey ola bilməz. Çünki qul günah edir. Necə olur ki, Allah Teala ona günahı yazır və qul öz istəyindən edir. Allah Teala istəmir onun qulu, yəni qulun günah etməyini, amma qul istəyir deyə günah edir. Bu da bir növ Allah Azəvə Cəlləni acizlikdə ittiham eləməkdir ki, yəni Allah Teala istəmir, qul istəyir. Və qulun istəyi Allahın istəyinə üstün gəldiyi üçün qulun istəyi baş verir. Bunun əks tərəfi olan ikinci firqə isə Cəbriyyələrdir. Cəbriyyələr isə deyirlər ki, insan məcburdur. Cəbriyyələr kimlər daxildir? Əsas Cəhmiyyələr, həmçinin Məturidilər və Əşarilər də özlərini Cəbriyyələr saymasalar, Əşarilərin də dediyi nəticə etibarilə Cəbriyyələrin eynisi ilə üst-üstə düşür. Onlar da deyirlər ki, insan məcburdur. Cəbriyyələr deyirlər ki, insan məcburdur. Yəni, insan bir günah edirsə, Allah onu yazıb ona məcbur edib. Yəni, insan öz istəyi ilə, öz keyfi ilə günah etmir. Onu məcbur edir Allah Azze ve Celle. Bunlar da bir növ Allah Azze ve Celle zulümde itham etmiş olurlar ki, Allah Azze ve Celle ilk önce kulu günaha məcbur edir, sonra onu məcbur etdiyi günaha görə ona əzab verir. Və hər iki firqə də batı üzərindədir. Orta doğru yolda olan firqə isə Əhl-i Sünnə və Cəmaatdır ki, Əhl-i Sünnə deyir ki, hər bir şey Allah Azze ve Celle'nin insanın ixtiyarı və iradəsi var. İnsan məcbur deyil. Amma insanın iradəsi, ixtiyarı Allah Azze ve Celle'nin iradəsindən kənara çıxa bilməz. Allah Azze ve Celle bizlərə iradə və ixtiyar verib, amma bu Allahın iradə və istəyindən kənara çıxa bilməz. Və şeyx gətirir ki, bundan sonra وَلِلْقَدَرِ اَرْبَعُ مَرَاتِبٍ Qədərin dört mərtəbəsi var. Qədərin dört mərtəbəsi var. Bu mərtəbələri bilmək mühümdür. Əhl-i sünnə bu mərtəbələri söyləməklə və eyni zamanda bu təfsilatı verməklə bidət əhlindən seçilir və bidət əhlinin batıl yolda olduğunu bu mərtəbələrin təfsilatı ilə isbat edə bilir. Və bunlardan birincisi ki, el-mərtəbətül ula el-ilm. Bunlardan birincisi elm mərtəbəsidir. Fənu'minu bi ennallaha teala bi kulli şeyin alim. Biz iman gətiririk ki, Allah Teala her bir şeyi bilir. Alime ma kana ve ma yekunu ve keyfe yekun. Allah Teala her olup geçeni ve olanı ne ve nece olacağı olmağını bilir. Bi ilmihil ezeliyil ebedi. O Allah Azze ve Celle bunu ezeli ve ebedi ilmiyle bilir. Fela yeteceddedu lehu ilmun ba'de cehl. Allah Azze ve Celle'nin bilmemekten sonra bilecek bir yeni bir ilim ortaya çıkmıyor. Yani önceden bilmirdi, sonra bildi. Bu öyle bir şey, bu mehluka ait olan şeydi. Allah Azze ve Celle'ye
ait değil. Ve la yelhaquhu nisyanun ba'de ilim. Bildikten sonra unutmak da Allah Azze ve Celle'ye ait değil. Yani burada ilim mertebesini ispat edildi ki Allah Azze ve Celle'nin ilmi ezeli ve ebedidir. Ezelidir. Yani onun hiçine ötüp geçmeyip, yani sonradan baş verip, sonradan yaranmayıp, ne de ki ebedi demek nedir? Yani müeyyen bir zamandan sonra bilmezlik diyen bir şey yoktu. Ve alimler diyorlar ki Allah Teala her bir geçmişte olanı bilir. Alime merkane, hazır geçmişte olanı bildiği. Ve ma yakunu hal hazırda olanı bilir. Ve ma seyakunu gelecekte olanı bilir. Ve keyfe yakun nece olacağını bilir. Ve ma la yakun hatta gelecekte olmayacak şeyleri de bilir. Ve lev kâne keyfe yakun hatta olmayacak şey eğer olsaydı nece olacaktı onu da bilir. Yani Allah Azze ve Celle'nin ilmi her bir şeye şamildir, her bir şeyi ahata edir. Ve bundan sonra şerh getirir ki ikinci mertebe El mertebatü saniye el kitabe. İkinci Allah Teala'nın yazmasıdır. Ve nu'minu bi enne Allah Teala ketebe fil levhil mahfuz ma huve kainun ila yevmil kıyame. Biz iman getirdik ki Allah Teala levh-i mahfuzda kıyamete kadar olacak her bir şeyi yazmıştır. Ve bu iki mertebeye delil olarak getirir ki Allah Teala buyurur: Elem ta'lem enne Allah ya'lemu ma fis semai vel ard inne zalike fi kitab inne zalike ala Allah yesir. Sen bilmirsen mi ki Allah göğde ve yerde olanları bilir. Hakikaten bu yazıda yani levh-i mahfuzda mevcuttu. Hakikaten Allah bu Allah için asandır. Hac suresi 70. ayet. Bu ayede kaderin her iki mertebesine delil var. Allah Teala'nın her bir şeyi bilmesine ve Allah Teala'nın her bir şeyi levh-i mahfuzda yazmasına delil var. Ki Allah Teala levh-i mahfuzda nece ki hadis-i şerifte gelir. Peygamber sallallahu aleyhi ve sellem diyor ki Allah Teala yeri göğü yaratmazdan 50 min yıl önce evvel ma halakallahu kalemi ilk yarattığında ona emretti ki oktub. Ona emretti ki yaz. Ve o dedi ki ne yazdım? Dedi ki kıyamete kadar olacak her bir şeyi yaz. Ve kıyamete kadar o saatte diye kıyamete kadar olacak her bir şeyi kalem yazdı hadisi. İmam Ahmed ve Abu Davud rivayet etmişti. Ve bu da bize buna göre de Lohu mahfuzun keyfiyeti bize malum değil. Ne o kalemin keyfiyeti malum değil ki nedendi, necedi veya lohu mahfuzun varagı bu sarı bu şeyler bize malum değil. Keyfiyeti bize malum değil. Neyi gelip de ona iman getiriyor. Ve aynı zamanda biz iman getirir ki lohu mahfuz var Allah Teala orada her bir şeyin tekdirini yazıp kıyamete kadar olacak. Ve onun yazması da söylediğimiz hadiste geçen kimi kalem Allah Teala'nın emriyle yazmıştı. Eğer kimse dese ki yaxşı bəs buna ne deyirsiniz ki Peygamber sallallahu aleyhi ve sellem Meraç hakkında haber verende deyir ki mən qələmlərin xışıltısını Meraç gecəsində qələmlərin xışıltısını eşitdim. Yazan da xışıltısını eşitdim. Eğer Allah Teala her bir şeyi kıyamete kadar olacağını yeri göre yaratmazdan 50 min yıl önce yazıpsa Peygamber sallallahu aleyhi ve sellem'in Miraç'ta işittiği neydi? Cevap odur ki Allah Teala bu Allah'ın günlük kaderidir. Lüh mehfuzda olan her bir şey artık yazılıp kurtarıptı. Bir de var günlük kader. Ve bu kitabenin özünün mertebeleri var. Alimler bunu zikrediler ki kitabenin öz mertebeleri var. Birincisi lüh mehfuzda olandır ki bu değişmeyendi. Kıyamete Allah Teala has ki yeri göğü yaratmazdan 50 bin yıl önce levh-i mahfuzda yazıp ve o değişmir. Allah Teala buyuruyor ki yemhullah men yaşa ve yusbit ve indehu ummul kitab. Allah Teala istediğini bozar, istediğini saklayar ve kitabın anası onun yanındadır. Yani diğer yani kitabın diğer kitabelerin diğer növlerinde değişikliği olabilir. Nece şimdi az sonra gelecek zikredeceği ama levh-i mahfuz değil değişmezdi. Birinci kitabenin birinci növü temeli nedir? Lühf-i mahfuzu. İkincisi Allah Azze ve Celle'nin Adem evladını ümumiyyətlə bəzi alimler bunu 4 mərtəbə zikirlər, bəziləri 5.
ki Allah Teala Adem'in belinden kullarını çıxardığında bunu da zikrediyor. Bəziləri deyir ki, bu kitabənin mərtəbəsi deyil. Amma ikinci mərtəbə olaraq əsas nədir? İnsan Adem övladının ana bətnində 120 günündə mələyin ona yazmasıdır. Necə ki, hədisdə, məşhur hədisdə gəlir, Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, 3-cü 40 gündən sonra ona mələk göndərilər, ona əməli, əcəli, ruzisi, xoşbəxt və bədbəxt olacağı yazılar. O, bu kitabənin ikinci növüdür. Ki bu ömürlük qədər deyirlər buna. İnsanın ömürlük qədəridir. Və bu qədər ömürlük qədər müəyyən səbəblərdən dəyişə bilər. Deyək ki, Allah Teala insanın əcəli olaraq yazıb ki, 70 il 60 il yaşayacaq. Amma bu məsələn ömrü uzadan səbəblərdən olan qohumluq əlaqələrini uzatdığı üçün Allah Teala onun ömrü 10 ilində artırıb 70 il edir. Amma bu hamısı lövh-məhfuzda var. Ki Allah Teala falan quluna 60 il yazır və lövh-i-məhfuzda var ki, o qul qohumluq əlaqələrini uzatdığı üçün ömrü 70 ilə qədər artacaq. Orada dəyişmir. Amma bunun ömürlük qədərində bu dəyişiklik ola bilir. Qədərin üçüncü mərtəbəsi illik qədərdir ki, bu da Qədir gecəsində insanın başına yazılan qədərdir. İnsana yazılan bir illik başına gələcək şeylər Qədir gecəsində yazılır. Qədərin dördüncü mərtəbəsi də günlük qədərdir ki, Allah Teala buyurur ki, Kulle yevmin huve fi şən. O her gün bir işlədir. Yəni her günün işini yazar. Və bu da nədir? Qədərin Peyğəmbər sallallahu aleyhi ve sellemin işdiyi də mələklərin yazdığı günlük qədər idi. Və qədərin mərtəbələrindən üçüncüsü şeyh gətirir ki, el-mərtəbətü səlisə. Deməli kitabənin 4 mərtəbəsindən yalnız lövh-məhfuz olan dəyişmir. Digər üçü ömürlük qədər, illik və günlük qədər səbəblər üzündən dəyişə bilər. Qədərin mərtəbələrindən üçüncüsü el-məşiə, Allah Azza ve Celle'nin istəməsidir. Fənu'minu bi ənna Allaha Teala qad şəə kulla ma fi semavati vel ard. Biz iman gətiririk ki, Allah Teala göylərdə və yerdə olan hər bir şeyi istəmişdir. La yakun şeyun illə bi məşiətihi. Hər bir şey Allahın istəyi ilə olur. Mə şəə Allahu kəna və mə ləm yəşə ləm yakun. Əgər Allah bir şey istədisə olar, bu bir şey istəməzsə olmaz. Bu da qədərin üçüncü mərtəbəsidir. Və məşiənin özlüyündə iki yerə bölünür. Biri, alimlər deyir ki, məşiə səbiqə, yəni keçmiş istəkdir. Allah Teala bu Allah Azze ve Celle'nin ilmi ilə bərabər əzəlidir. Belə ki, ilim, bu Allah Teala'nın ilminə tabidir. Allah Teala bir şeyi bildiği zaman onu istəyir. Allah Teala məsələn deyir ki, qiyamət günü filan qulum cənnətə girəcək. Allah Teala bunu bilir əzəli ilmində və əzəli ilmində bunu istəyir. Bu məşiənin, Allah'ın istəməyinin əzəli olan qismi. İkinci qism isə fiillə, əməllə bərabər olandır. Və qiyamət günü həmin qul cənnətə gedəndə Allah Taalanın istəyi ilə gələcək və bu da fiillə bərabər olan istəyidir. Bir də var ki, iradə var. Məşiə və iradənin arasında fərq var. Azərbaycan dilində hər ikisini istək kimi tərcümə eləmək olur, yəni başqa cür olmur. Amma ərəb dilində belə deyil. Yəni Allah Azza ve Celle'nin iradəsi iki yerə bölünür. Şəri iradə, bir də kovni iradə. Şəri iradə odur ki, Allah Azza ve Celle yalnız Allah Azza ve Celle'nin istədiyi şeylərdə baş verir. Şəri iradə. Allah Azza ve Celle sizin hamınızın iman gətirməyinizi istəyir. Allah Azza ve Celle qullarına çətinlik istəməz. Sizin üçün çətinlik istəməz, sizin üçün asanlıq istər. Bu ayələr hamısı nədir? Burada keçən şəri iradə. Kovni iradə isə Allah Azza ve Celle'nin istədiyində də və istəmədiyində də olur. Allah Azza ve Celle yani onu şəri tərəfdən istəməyə bilər, amma kovni tərəfdən onu istəyir. Yani bir qulun, mümin bir qulun xəstələnməsini Allah Azza ve Celle şəri olaraq istəməsə də yaxud mümin qulunun canını almasını şəri olaraq istəməsə də kovni olaraq istəyir. Və bu birinci fərqdir şəri iradə ilə kovni iradənin arasında. İkinci odur ki, şəri iradə baş verə də bilir, baş verməyə də bilir.
Kovun iradəsi mütləq baş verməlidir. Necə ki, dedik ki, Allah Teala bütün qulların iman gətirməyini istər, şəri olaraq. Amma hər kəs iman gətirirmi? Xeyr. Amma Allah Azza ve Celle məsələn, kovun olaraq bir şey istəsə, İzə aradna annaqullahu anna izə aradna şey an ayna qullahu kun feyakun. Biz bir şeyi olmağını istəsək, ol deyən kimi olaraq. Bu isə artıq bu artıq nədir? Kovni iradədir. Və deyə bilər, kimsə deyə bilər ki, necə olur ki, Allah Taala bir şeyi istəyir, amma o Allah Azze ve Celle şəri olaraq istəyir, amma o baş verməyə bilir. Bunun cavabı odur ki, dedik ki, bunun cavabı odur ki, Allah Azze ve Celle'nin bu hikmətinə qayıdan bir şeydir. Allah Azze ve Celle'nin hikmətiyle olan bir şeydir. Ve bundan sonra şeyh getirir ki, El-Mertebetur Rabi'a, dördüncü mertebe, El-Halq, Allah Teala'nın yaratmasıdır. Fenu'minu bi enne Allahe Teala haliku kulli şeyin ve huve ala kulli şeyin vakil. Biz iman gətiririk ki, Allah Teala hər bir şeyin yaradanıdır və o hər bir şeyə qoruyandır. Lehu maqalidu semavati vel ard. Göylərin və yerin açarları da ondadır. Zumar surəsinin 62-63. Ayələri. Allah Teala hər bir şeyi yaratmışdır. Allah Teala başqa ayda ki, Allah Teala sizi də, sizin əməllərinizi də yaratmışdır. Və qədərin bu iki mərtəbəsini, yəni qədərin məşiə və xalq mərtəbəsini üçüncü və dördüncü Allah Teala istəməsini və yaratmasını qədərilər inkar edirlər. Qədərilər, onlar, qədim qədərilər dördünü də inkar edirdilər. Amma müasir qədərilər yalnız son ikisini inkar edirlər. Ona görə İmam Şafii rahimehullah buyurur ki, siz qədərlərlə elmlə danışın. Elmi isbat eləməyini, Allah Teala'nın bilməyini soruşun. Yəni qədərin birinci mərtəbəsidir. Əgər inkar edilsələr küfr ediblər. Əgər qəbul edilsələr artıq məğlub olublar. Çünki deyirsən ki, Allah Teala'nın hər bir şeyi bildiyini qəbul edirsən mi? Bəli. Hər bir şeyi yazdığını qəbul edirsən mi? Bəli. Allah Teala'nın istəyini və yaratmanı qəbul edirsən, deyir xeyr. Deyirsən yəni Allah Teala bir şeyi bildi ki, filan kəs cənnətə gedəcək. Əzəli elmi ilə. Və bunu yazdı. Və sonra Allah Teala onu istəyə bilmədi və o cəhənnəmə getdi. Yəni Allah'ın istədiyinin əksi mi baş verir? Desə ki, Allah'ın istədiyinin əksi baş verə bilməz. Artıq bir növ Allah Teala'nın yaratmağında və iradəsini də məşiyyəsində qəbul edib. Yoxdursa ki, bəli, o zaman deyirsən ki, küfr etdin. Çünki Allah Azza ve Celle'nin yəni elmini bu bir növ inkar eləmək. Allah Teala bilirdi ki, o cənnətə girəcək, desən ki, amma son olaraq cəhənnəmə girdi. Deməli, bu əslində bir bilməməzlikdir. Bu da nədir? Allah Teala'nın bir növ elmini inkar etməkdir. Və bundan sonra Şeyx Rahimullah buyurur ki, və hədihil məratibul arba'u şamilatun lima yakunu min Allahi Teala nəfsihi və lima yakunu min al-ibadi. Bu qədərin de bu dörd mərtəbəsi Allahdan baş verənləri də və qullardan baş verənləri də əhatə edir, şamil edir. Və kullu ma yaqumu bihil ibadu min aqvalin av af'alin av turukin fəhiyyə ma'lumatun lillahi ta'ala məktubatun indahu. Qulların yerinə yetirdiyi hər, yəni onlardan çıxan hər bir sözlər, feillər və etdikləri tərklər hamısı Allaha bəllidir. Allahın elmindəndir. Və Allah Teala'nın yanında yazılıb Vallahu Teala qad şəhə və xaləqəhə. Allah Teala onu istəyib və yaratmışdı. Və dəlil olaraq Allah Teala buyurur ki: "Limən şəə minkum ən yəstəqim." Sizdən kim istərsə doğru yola yönəlsin. "Və mə təşəunə illə ən yəşəə Allahu Rabbul aləmin." Amma aləmlərin Rəbbi Allah istəməyincə siz istəyə bilməzsiniz. Təkvir surəsi 28-29-cu ayələr. Digər ayədə Allah təala buyurur ki: "Vələv şə Allahu məqtətəlu vələkinnə Allah yəfəlu mə yurid." Əgər Allah istəməsəydi onlar bir-birinə vuruşmazdı.
Velakin Allah'a yef'alu ma yurid, ama Allah Teala istediğini edendi. Bakara suresi 253. ayet. Ve hemçen Allah Teala buyuruyor ki velev şey Allah ma fealuh fezerhum ve ma yefterun. Eğer Allah seseydi onlar bunu etmezler. Ona göre de onları ve onların iftiralarını terk eyle. En'am suresi 137. ayet. Ve başka ayet Allah Teala buyurur ki Vallahu halakakum ve ma te'amelun. Allah sizi de sizin ettiklerinizi de yaratmıştır. Yani ettiğiniz emelleri de yaratmıştır. Saffat suresi 96. ayet. Bu zikirlediğimiz ayelerde hamısında Allah Teala'nın meşiyesinin, isteğinin ispatı var. Allah Teala istediği baş verir. Ve sonuncu ayet ise, Saffat suresindeki ayet ise Allah Teala'nın her bir şeyin yaratıcısı olmasının ispatı var. Burada bir mesele var ki bu meşiye həmişə xalqdan öncə, yəni Allah Taala istəyir və bundan sonra yaradır. Və bu tərtibi də mütləq biz bilməliyik. Birincisi elm, Allah Azə və Cəllənin hər şeyi bilməsi, sonra yazması, istəməsi və dördüncü olaraq, son olaraq da onu yaratmasıdır. Və bundan sonra Şeyx Rahimullah buyurur ki, وَلَكِنَّنَا مَعَ ذَٰلِكَ نُؤْمِنُ بِأَنَّ اللّٰهَ تَعَالَى جَعَلَ لِلْعَبْدِ اِخْتِيَارًا وَقُدْرَةً بِهِمَا يَكُونُ الْفِعْلُ. Biz eyni zamanda iman gətiririk ki, Allah Teala qula ixtiyar və qüdrət verib ki, onunla fe'l baş verir. وَالدَّلِيلُ عَلَيْهَا أَنَّ فِعْلَ الْعَبْدِ بِاخْتِيَارِهِ وَقُدْرَتِهِ اُمُورٌ. Ve her fe'lin de qulun kudreti ve ihtiyarıyla olmasına deliller var ve onları sonra şey zikredilir. Yani ne demek istiyor? Yani diyor ki şey diyor ki kulun bir şeyin kuldan fiilin baş vermesi için mutlaka onun ihtiyarı olmalıdır ve aynı zamanda onun kudreti olmalıdır. Yani kul onu istemelidir. Mesela sen bir mektup yazmak istiyorsan. Bu istek sende olmasa zorla bir mektup yazmazsın. Eğer mektubu yazmak istemezsen yazmazsan. Bu birinci neye dəlildir? Sənin ixtiyarın var. Sənin iradən var. İkincisi de bu iradə də təkliyə yetmir. Ola bilsin insanın əli yoxdur yazmağa. Acizdir. Yaxdır yazmağı bilmir. Deməli, eyni zamanda ixtiyarla beraber qudrətin de olması lazımdır ki, o şey, o feil ondan baş versin. Deməli, feilin quldan baş verməsi için qulun iki dənə səbəb olarak iki vəsfin onda olması lazımdır. O da nədir? Birincisi ixtiyarı və ikincisi isə qüdrətin onda olmasıdır. Və Şeyx bunun bu dediyinə dəlil olaraq 5 dənə dəlil gətirir. O dəlillərdən birincisi deyir ki: "El-əvvəl qouluhu təala fa'tu harsakum ennə şi'tum." Siz tarlanızı, yəni qadınlar qadınlar sizin tarlanızdır. Tarlanıza istədiyiniz kimi yaxınlaşın. Bəqara surəsi 223-cü ayə. Allah Teala yani kadınlarınıza necə istəyirsiniz yaxınlaşın ayəsində istəyi qula buraxır. Yani qulun istəyinə buraxır ki, bu əmrdir. Bu qulun Allah Teala qula əmr edir ki, sən istədiyin kimi yaxınlaş. Yani bu əmr heç zaman, yani əgər qulun ixtiyarı olmasaydı, ona belə bir əmr olmazdı. Və Allah Teala başqa ayda buyurur ki, وَلَوْ أَرَادُوا الْخُرُوجَ لَأَعَدُّوا لَهُ عُدَّةً. Onlar çıkmak, cihada çıkmak isteseydi onun için hazırlık görerdi. Tövbe suresi 46. ayet. فَأَثْبَتَ لِلْعَبْدِ اِتْيَانًا بِمَشِيئَتِهِ. Kula deyir ki, onun isteğiyle gelmeyi, yani ki birinci ayet isteğiyle gelmeyi ispat etti. Ve i'daden bir iradeti, hemçinin hazırlığı da öz iradesiyle olduğunu ispat etdi. Bu birinci dəlildir. İkinci dəlil deyir ki, "Əs-sani təvcihul əmri vən-nəhi iləl abd." Əmr və qadağanın qula yönəlməsi. "Vəlov ləm yəkun ləhu ixtiyarun və qudratun ləkənə təvcihu zəlikə iləhi minnə təklifi bimə la yutaq." Əgər qulun onun ixtiyarı və qüdrəti olmasaydı,
Emir ve Qadağanın ona yönelmesi onu gücü yetmeyen şeylerle yüklemek sayılardı. Ve huva emrun tebahu hikmetullahu ve rahmetuhu ve haberuhu sadiku fi kavli la yukellifullah nefsen illa vus'aha. Ve bu da öyle bir işti ki, yani onu yani gücü yetmeyen şeyle yükleme öyle bir şeydi ki, Allah Teala'nın hikmeti de rahmeti de ve doğru haberi de bunu inkar edir, kabul etmir. Ki o da ki Allah Teala diyor ki doğru haberinde la yukellifullah nefsen illa vus'aha, Allah Teala bir nefsi gücü yetmeyen şeyle yüklemez. Bakara suresi 286. ayet. Yani bu ikinci dəlilin mənası nə deməkdir? Yani Allah Teala biz qula əmr edir ki namaz qıl. Oruç tut. Aqimussala namaz qılın. Və la taqrabu zina. Zinaya yaxınlaşmayın. Qada haram bəzi şeyləri əmr edir, bəzi şeyləri qadağan edir. Əgər qulun iradəsi yoxdursa, qulun ixtiyarı yoxdursa, Allah Teala ixtiyarı olmayan bir məxluqa, iradəsi olmayan, qüdrəti olmayan bir məxluqa necə hər hansı bir şey əmr edə bilər? Onu gücü yetməyən bir şeylə yükləmək deyilmi? Amma baxmayaraq ki, Allah Teala bizə xəbər verib ki, biz insanı gücü yetməyən şeylə yükləməliyik. Bu da yani, cavablardan ikincisidir ki, bunların hamısı qədərlərə, daha doğrusu cəbrilərə cavablardır. Qədəri dəlil gətirərək insanın məcbur olduğunu deyənlərə cavablardır. Üçüncüsü deyir ki, əs-səlis mədhul muhsini alə ihsanihi və zənnul musii alə isəətihi. Üçüncü odur ki, Allah Teala'nın yaxşılıq edəni etdiyi yaxşılığa görə tərifləməsi və pislik edəni də etdiyi pisliyə görə qınamasıdır. Və isəbətu kullun minhuma bimə yəstəhiq. Onların hər birini də layiq olduğu şeylə ona qarşılıq verməsidir. Yəni, yaxşılıq edəni savab, pislik edənə günahla, cəzayla, günah edənə isə cəzayla qarşılıq verməsidir. Və bu deyir ki, Şeyx Rahimullah, yəni bununla nəyi demək istəyir? Deyir ki, və bunun ardınca deyir ki, وَلَوْلَا أَنَّ الْفِعْلَ يَقَعُ بِإِرَادَةِ الْعَبْدِ وَإِخْتِيَارِهِ لَكَانَ مَدْحُ الْمُحْسِنِ عَبَثًا وَعُقُوبَةُ الْمُسِيءِ ظُلْمًا. Əgər feil qulun iradəsi və ixtiyarı ilə baş verməsəydi, yaxşılıq edəni tərifləmək boş bir şey olardı və pislik edəni cəzalandırmaq da zülm olardı. Vallahu Teala munazzahun anil abes və zulm. Allah Teala həm boş bir şeylərdən, həm də zülmdən münəzzəhdir, ucadır. Və bu da bunun da cavabı aydındır ki, yəni bir insan etdiyi yaxşılığa görə tərəflənir. Əgər o etdiyi yaxşılıq onun öz iradəsi ilə deyilsə, o özü etməyibsə, o məcbur şəkildə o yaxşılığı edibsə, orada hansı tərəflənməyə layiq olur ki? Və yaxud bir insan günaha məcbur edilibsə, niyə görə o etdiyi günaha görə cəzalanır? Burada cəbirlər ola bilsin, bir dənə şübhə də atırlar ki, burada zülm yoxdur. Çünki Allah Teala istəsə ən salih qullarını, ən abid qulunu cəzalandırar və bu da onun cəzalandırması zülm olmaz. Bu zaman biz ona deyirik ki, necə zülm olmaz ki? Allah Teala deyir ki, "Və men ya'mal min as-salihati və huwa mu'minun fəla yakhafu zulmen və la hazma." Əgər kim salih əməl işləyərsə möminlərdən, o heç bir zülmdən, haqsızlıqdan qorxmasın. Taha surəsinin 112-ci ayəsində. Onlar deyirlər ki, bu zülm deyil. Çünki hamısı hər kəs Allahın quludur. Allah Teala da qullarına istədiyini edə bilər. Biz o zaman deyirik ki, bəli, Allah Teala istədiyini edə bilər. Lakin eyni zamanda da Allah Teala özünə zülmü haram etmişdi. Və dəlillərdən dördüncüsü, onlara, cəbrilərə qarşı gətirdiyimiz dəlillərdən dördüncüsü odur ki, Ənnallah şeyxdir ki, Ərrabi Ənnallah Teala ərsələr rusul. Allah Teala peyğəmbərləri göndərib. Mübəşşirinə və münzirinə ləəllə yəkunə linnəsə aləllah hüccətun bə'dən rusul. Allah Teala buyurur ki, o peyğəmbərləri müjdələyən və qorxudan olaraq göndərdi ki, insanların bu peyğəmbərlərdən sonra Allaha qarşı gətirəcəkləri bir hüccət olmasın. Nisa surəsi 165-ci ayə. وَلَوْلَا أَنَّ فِعْلَ الْعَبْدِ يَقَوْ بِإِرَادَتِهِ وَاخْتِيَارِهِ مَا بَطَلَتْ حُجَّتُهُ بِإِرْسَلِ الرُّسُلِ. Əgər qulun feili onun iradəsi və ixtiyarı ilə baş verməsəydi,
Peyğəmbərlərin yendirilməsi ilə onun hüccəti batıl olmazdı. Əksinə hüccəti yenə də olardı ki, nə olsun ki peyğəmbər gəlib? Nə olsun ki Allah təala mənə peyğəmbər göndərib? Amma mən məcbur olaraq bu günahları edirəm. Mənim ixtiyarım yoxdur, mənim iradəm yoxdur. O qədər də peyğəmbər gəlsə mənə desin ki, bu günahı etmə. Deməli, peyğəmbərlərin gəlməyinə o zaman hüccət qalxmır deməkdir. Bu da həmçinin cavablardan dördüncüsüdür. Və beşinci olaraq şeyx hissi bir dəlil gətirir. O da deyir ki, "Əl-xamis ənnə kulli fa'ilin yuhissu ənnəhu yəf'alu şey'a əv yətrukuhu bidun eyyi şuurin bi ikrahin." Bizdə hər birimiz deyir, hər hansı bir şey edər isə, yaxud bir şeyi tərk edər isə, biz hiss edirik ki, nədir, hər kəs hiss edir ki, onu kimsə ona məcbur etmədən ona etdi. Və huva yaqumu və yaqud, o qalxır, oturur, və yadxulu və yaxruc, daxil olur, girir, çıxır, və yusafiru və yuqimu, bimahv iradəti. Ya səfər edir və ya səfərə getmir, otur, qaldığı yerdə qalır, bunun hamısı öz iradəsi ilə edir. Və lə yəşğuru bi ənə əhədən yukrihu alə dəlik. Və o heç hiss eləmir ki, kimsə onu bu əməllərə məcbur edir. Bəli yufarriqu tafriqan waqi'iyan bayna an yaf'ala shay'a bi ixtiyari wa bayna an yukrihahu alayhi mukrih. Əksinə o bu feilləri öz ixtiyarı ilə etməsi ilə kiminsə onu hər hansı bir əmələ məcbur etməsi arasında olan məcburiyyətin arasındakı fərqi görür. Wa kadhalika farraqa ash-shar'u baynahuma tafriqan hukmiyan. Ona görə də şəriətimiz də deyir eyni zamanda bu ikisinin arasında hükmü olaraq fərq görmüşdü. Fələm yuaxidil fa'ilə bimə fa'aləhu mukrahan aleyhi fīmə yətəalləqu bihaqqillə. Ona görə deyir, bir insan mukrah olaraq, məcbur olaraq bir feil edərsə, ona Allahın haqqı ilə bağlı olan məsələlərə görə onu hesaba çəkmir. Nə deməkdir? Burada şeyx nəyi demək istəyir? Yəni, insan İstəyir oturur, istəyir yemək yer, istəyir yatar. Bu şeylərdə bunları edən zaman yəni qəlbindən, yaxud ağlından keçmişə görəsən, mən buna məcbur oluram, bunu məcbur şəkildə edirəm. Belə bir şey hiss etmir. Deməli, bunun hamısı öz ixtiyarı ilədir. Amma məsələn, gələ bir insan deyir ki, sən bu evdən çıx. Məsələn, onu nəyəsə bir günaha məcbur edir. Ölümlə hədələyərək, məsələn, hər hansı bir günah etməyə məcbur edir. O, mukrah olduğu halda bunu edir. Və görür ki, açıq aydın burada mukrahdır. Yəni, məcburiyyət qarşısında bunu edir. İkrah halında edir. Öz istəyi ilə iradəsi etmir. Birinci, onun girib çıxması ilə, bir yerə gitməsi ilə, səfər eləməsi ilə, oturması, qalxması ilə indi burada etdiyi əməlin arasında fərqi açıq aydın görür. Ona görə də birincidə, o etdiyi əməllərdə, öz ixtiyarı ilə də savab əməl işləyərsə savab qazanır, yəni yaxşı əməl işləyərsə savab qazanır, pis əməl işləyərsə günah qazanır. Amma burada isə bir günaha məcbur edilərsə, buna görə şəriətimiz ona günah yazmır. O halda ki, o Allahın haqqı ilə bağlıdır. Amma qulun haqqı ilə bağlılarsa, mütləq elədiyi günahın, yəni elədiyi əməlin qulun haqqında mütləq nə etməlidir? Haqqını ödəməlidir. Və bundan sonra Şeyx Rahimullah gətirir ki, Və nərə ənəhu, bu məsələlər hamısı cəbrilərə cavab idi. Bu 5 dənə cavab cəbrilərə cavab idi. Və bundan sonra deyir ki, Və nərə ənəhu lə hüccətə lil əsi alə məsiyyətihi bi qədərilləhi tealə. Və eyni zamanda da biz etiqad edirik ki, günah edənin günah etməsində, yəni günahında Allahın qədərini gətirməsində heç bir hüccəti yoxdur. Allahın qədərini hüccət gətirməsində heç bir haqqı yoxdur. Li'annal asi yuqdimu ala ma'si ala al-ma'siyati bi ixtiyarihi. Çünki günah edən günaha bu da həmçinin bu əslində bu cavablar hamısı cəbrilərə aid. Və deyir ki, li'annal ma'asi günah edən yuqdimu ala al-ma'siyati bi ixtiyarihi. Çünki günah edən deyir öz günaha ixtiyarı ilə gedir. Min ghayri an ya'lam anna Allah ta'ala qaddaraha alayhi. O da bilmir ki, Allah təala ona o günahı ona təqdir edib, ona yazıb mı? Onu bilmədiyini, nəticəsini bilmədiyi bir şey edir, sonra deyir ki, bunu Allah mənə yazıb. İz lə ya'ləmu əhədun qadər Allah Teala illə bə'dəl vuku'i məqdurihi. Çünki Allah bir şeyin Allahın qədərinə olmasını yalnız o qədərdən olunan şeyin baş verməsindən sonra kimsə bilə bilər. Allah təala Quran-ı Kərimdə buyurur ki: "Və mə tədri nəfsun mədə təksibu qədə."
Heç bir nəfs bilmir ki sabah nə edəcək. Yəni insan bilmir və qədəri günahlarda hüccət gətirir. Və deyir ki, mən bunu Allahın qədəri ilə edirəm. Necə ki Ömər radiyallahu anh xilafəti zamanında bir nəfər oğurluq edir və Ömər radiyallahu anh huzuruna gətirir. Ömər radiyallahu anh əmr edir ki, onun əlini kəsin. O deyir ki, ey Əmrəl müminin, mən Allahın qədəri ilə oğurladım. Qədəri əməlinə hüccət gətirir. Ömər radiyallahu anh deyir ki, biz de senin elini Allah'ın qədəri ilə kəsirik. Ömer radıyallahu anh onun ihticacı getdiği hüccetle ona cevap verir. Ve ayədəki keçən heç bir nəfs sabah nə edəcəyini bilmir. Bu dəlildir ki, günah edənin heç bir hücceti yoxdur ki, qədəri hüccet gəlirsin. Çünki bilmir ki, Allah ona nəyi yazıb, nəyi təqdir edib. Ve o bir şeyin öz havasına uyaraq bir şeyi edir və sonra deyir ki, bunu Allah mənə yazıb. Və Allah Teala buyurur ki, və deyir ki, şeyx deyir ki, "Fəkeyfə yasihul ihticacu bi hüccətin la ya'lamuhal muhtaccu biha hina iqdamihi ala ma i'tadara biha anhu?" Necədir ihticac doğru ola bilər ki, İhticaz getiren bilmir öz hüccetini bilmir ki onu ettiği zaman bilmir ki onun ettiği emelin sonunu bilmediği halde onu onunla hüccet getirmesinde de ki yani de keyfe yasihul ihticacu bi hüccetin la ya'lamuhal muhtacu biha hina iqdamuhu ala ma'tadara biha anhu. Şeyh diyor ki bir insanın sonunu bilmediği bir şeye gittiği zaman sonunu bilmediği bir şeyle bir hüccetle ihticaz getirmesi ve bunun özüne özür getirmesi nece doğru olabilir ki? Vakat abdallahu teala ala hadil hüccet. Nece ki bunu Allah Teala bu hücceti batıl edip Allah Teala buyurur ki: "Seyekulullezine eşrakû lev şâ Allahu mâ eşrakna ve lâ âbâ'unâ ve lâ harramnâ min şey." Allah Teala buyurur ki müşrikler diyecekler ki Allah seseydi ne biz ne de atalarımız ona şerik koşar ne de biz bir şeyi haram edebilirdik. Kezelke kezzebellezine min qablihim hatta zâgu be'senâ. Onlardan evvelkiler de öz peygamberlerini böylece yalancı hesap etmiştiler. Ahırda sonda azabımızı tattılar. Kul hel indekum min ilmin fetuhricuhu lena in tettebi'une illa zanne ve in entum illa tahrusun. De ki bize gösterebileceğiniz bir ilminiz, bilginiz var mı? Ya siz ancak zenne kapılı ve yalan danışanlarsınız. En'am suresinin 148. ayesi. Bu ayete şahit olan yeri nedir? Ahırda onlar azabımızı tattılar. Kederi emellerine hüccet getirip günah edenler, şirk edenler ki Allah bize yazıp Allah dedi ki onlar azabımızı tattılar. Bu da delildir ki günahlarda keder hüccet getirilmez. Yaxşı. Kimse Kur'an'dan bu ayana delil getirə bilər ki, Allah Teala buyurur ki: "Velau şe Allahu ma eşraku ve ma cealnake aleyhim hafiza ve ma ente aleyhim bi vekil." Allah da isteseydi onlar şerik koşmazdılar. Ve seni de onların üzerine muhafizəçi təyin etmedik. Ve sen de onların vekili değilsin. En'am suresinin 107. ayasını delil getirə bilər ki, bəs buna ne deyirsin ki? Allah Teala isteseydi şerik koşmazdılar. Onlar da eyni sözü deyirdiler. Onlar da deyirdiler ki, Allah size biz şerik koşmazdık. Necə cəm edək? Cevap odur ki, bu En'am suresinin 107. ayəsindəki ayə Peygamber sallallahu aleyhi ve selleme təsəlli məqamında söylenen ayədir. Belə ki, Allah Teala'nın kovni qədəriylə razı qalsın deyə Allah Teala ona bu ayədə bunu zikr edir ki, ondan qabaqcı ayədə gəlir ki, İttəbi' mə yuhə ileykə min Rabbik. Rəbbindən sənə vəhy olana tabi ol. La ilahe illahu. Ondan başka hak ilah yoktur. Ve a'rid anil müşrikin. Ve müşriklerden üz çevir. Ve lev şâ Allahümme eşrakû. Allah isteseydi ondan şerik koşmazdı. Yani Peygamber sallallahu aleyhi ve selleme bu teselli megamıydı. Allah Teala Peygamber sallallahu aleyhi ve selleme teselli megamında zikretti. Ama onların getirdiği ise yani müşriklerin getirdiği ise teselli megamı değildi. Onlar gederi günahlarına hüccet getirdi. Ona göre de Allah Teala onları tekzip etti. Ve bundan sonra Şeyh Rahimullah bir neçe de misallar verir ve diyor ki ve naqulu lil asil muhtacci bil qadar. Qadari hüccet getiren günahkara deyir ki limaze lem tuqdim ala ta'ati muqaddiran en Allah Teala kad katabe helak.
Sen ne için günah əvəzinə itaate üz çevirmirsən, itaate tərəf getmirsən ki, deyir ki, Allah da mənə itaate yazıb, get itaate elə. Git namaz kıl, oruç tut ve deyir ki, Allah mənə bunu yazıb. Niye günaha üz tutursan ve deyirsən ki, Allah mənə bu günahı yazıb? Fe innehu la farqa beynaha ve beynel ma'siyeti fil cehli bil maqduri qabla suduri fi'l mink. Deyir ki, necə ki, ne itaatle günah arasında sonluq baxımından, feilin senden baş verməzdən öncəsi baxımından heç bir fərq yoxdur. Sən ikisinin de sonluğunu bilmirsən, aqibətini bilmirsən. Hələ səndən nə baş verəcəyini bilmirsən. Nəyin sənə təqdir olduğunu bilmirsən. Bu halda nə üçün sən itaətə üz tutmursan? ولهذا لما أخبر النبي صلى الله عليه وسلم الصحابة بأن كل واحد قد كتب مقعده من الجنة ومقعده من النار. Ona göre de ne zaman Peygamber sallallahu aleyhi ve sellem sahabelerine haber verir ki siz onlardan her birinin herkesin cennette ve cehennemde yeri artık yazılıp قالوا أفلا نتقل وندعو العمل. Sahabeler diyor ki ya Resulallah, o zaman ona yani arkayın olup emeli terk etmeyek mi? قال La i'maluk ve kullun muyassarun lima huliga. Huliga leh. Peygamber sallallahu aleyhi ve sellem onlara diyor ki hayır. Siz emel edin. Çünkü her bir emel neye yaradıldığına müyesser olmuştur. Yani diyor ki ve ente izâ şeyh bu şehirdeki ente izâ amilte fe ente muyassarun lima hulikte leh. Çünkü eğer sen amel edersen sen o yarattığın senin için asanlaşacaktı. Ona göre de yazıya arkayın olma ki mene falan şey yazılıp diye. Ve sen emele üst tut. Sana emel olunanı emredilir. Ve sonra şeyh diyor ki ve nakulu lil asi el muhtecci bil kader. Hemçinin kaderi delil getiren günahkara deyir ki لو كنت تريد السفر لمكة وكان لها طريقان أخبرك الصادق أن أحدهما مخوف صعب والثاني آمن سهل فإنك ستسلك الثاني ولا يمكن أن تسلك الأول وتقول إنه مقدر علي ولو فعلت لعدك الناس في قسم المجانين. Deyir ki, qədəri hüccət getirənə deyirik ki, həmçinin hüccət getirən günahkarə deyirik ki, "Lə kunta turidu səfər li Məkkə." Sən Məkkə səfər eləmək istəyirsənsə. "Və kana ləhə tariqan." Onun iki dənə yolu varsa, Məkkə gedən iki dənə yol varsa. "Əxbarakə sadiq." Sənə doğru danışan biri xəbər verərsə ki, "Ənnə əhədəhuma məxufun səb." O yollardan biri qorxulu və çətin yoldur. "Və səni əminun səl." İkincisi əminamar və asan yoldur. "Fə innəkə sətəsluku səni." Sen mütləq ikinci yolu tutup gideceksen. Ve la yumkinu en tesluka'l avval. Ve birinci yoldan gitmeyeceksen. Gitmeyi mümkün değil. Ve taqulu innehu muqaddarun aleyhi. Ve diyeceksen ki bana bu yazılıbdır. Birinci, ikinci yoldan gitmek mi təqdir olunur? Ve la fealte. Yani eğer sen desen ki yok bana birinci yoldan gitmek yazılıb deyip özünü birinci yola salsan. Ve la fealte la addakan nasu fi qismil məcənin. İnsanlar seni dəli qisminden zanneder. Deyir ki bu insan dəlidir. Ve bundan sonra şeyh hemsini getirir ki ve nagulu lehu aydan hemsini ona deyir ki lev orada aleyke vazifetani sana iki tane vazife arz olunarsa ihdahuma zatu murattabin aksar birinin maaşı daha çok olarsa fe inneke sevfe ta'melu fiha dunan naqisa sen hiçbir naqisi olmadan hemen o amelde işleyeceksin fe keyfe tahtaru li nefsike fi amelil ahire ma huwa al-adna thumma tahtaju bil qadar. Ve nece olur ki sen öz nefsine ahiret emellerinde aşağı olanı seçirsen sonra da kaderi hüccet getirirsen. Dünya işinde hasanın maaşı çok oraya gidirse. Ahiret işinde ise bunu etmirsen. Ve nequlu lehu aydan. Hemçin ona deyir ki naraka iza usibte bi maradin cismiyin tarakta baba kulli tabibin li ilacik. Sen, eğer sen görür ki sen eğer bir xəstə, bədənində hər hansı bir xəstəliyə düçar olarsansa bütün həkimlərin qapısını döyürsən ki səni müalicə etsinlər. Və sabərtə alə mə yənəlikə min ələmin ameliyyətil cərahə və alə mərarətid dəvə. Və eyni zamanda sən
cerrahiye ameliyatında olan ağrılara da sabredirsen, hemşinin dermanların acısını da sabredirsen. Fîmâzâ lâ tef'alu misle zâlike fî maradî kalbike bil maâsi. Ne için aynı şeyi kalbin hastalığında, günahlarla hastalandırdığın kalpte aynı şeyi sen etmirsen. Bunların hamısını şeyh ne için getirir? Kaderi özüne, günahlarda hüccet getirenlere cevap olarak getirir. Allah Teala istəyirəm ki bizi eşidib faydalanlardan eləsin. Eşidib yaxşısına tabu olanlardan eləsin. Subhanakallahumma bihamdik. Eşhedü en la ilahe illa ente. Estağfuraka ve etûbü ileyk.